Şabran da daxil olmaqla ölkənin 10 rayonunda Azərxalçanın emalatxanası inşa olunur. 1200 kvadrat metr ərazidə tikilən binada artıq tikinti işlərinin əsas hissəsi yekunlaşmaq üzrədir. Binanın istilik və su təchizatı, həmçinin kommunikasiya xətləri çəkilib, dam örtüyü vurulub. Hazırda ərazidə abadlıq işləri aparılır, subaq işləri görülür. Bina xalça emalatxanası, sərgi satış salonu, rəssam otağı, anbar və digər yardımcı otaqlardan ibarət olacaq. Tikintinin ilin sonuna qədər yekunlaşması planlaşdırılır. Şabranda xalça emalatxanası ilə yanaşı regional yun tədarükü və boyaq məntəqəsi də inşa olunur. Bu fabrikdə şimal bölgəsinin 5 rayonundan yun toplanması, həmçinin təbii boyalarla boyanması həyata keçiriləcək. Bu mərkəzdə yun və boyaq bitkiləri əhalidən toplanacaq. Həmin məhsullar Sumqayıt Kimya Sənaye Parkında inşa olunan yun əriyici boyaq fabrikində istehsal edildikdən sonra xalça emalatxanalarına ip şəklində təhvil veriləcək. İlahə Məmmədova, Yusif Məmmədov, Şabran.